Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Masazır qəsəbəsində 2-ci Araz marketin arxa hissəsinə düşən bir ərazidə qəşəng bir dənə yerdən kürsülü 4 otaqlı həyət evimiz satışdadır. Həm də ki 2 saylı orta məktəbə də yaxındır. Tam yaşayışlı bir ərazidir. Sənətə çıxarış, kupça tam paket. Həyət yanı sahəsində dəyərli izləyicilərimiz. Yəni burada belə bir variant var. Darvazanın yerini dəyişsək, bu hissədən qoysaq, yəni xırda həcmli avtomobildə daxil olar. Yerdən kürsülüdür. Gördüyünüz kimi, yəni oturub durmaq üçün şərait var. Kombi buradadır. Padvala girişidir. Kombi də işləyir. Yəni ümumi görünüş budur. Yerdən də kürsülüdür. Qəşəng 4 otaq, qiymət də ki normal. Sənəddə çıxarış kupça. Daxil olduq evə, proyekt haqqında bir məlumat verim sizlərə. Demək, hörmətli izləyicilərimiz, solda birinci belə bir yataq otağı var. Evimiz demək olar ki, tam əşyalı satılır. Dəhlizdən gəlirik, solda mətbəx. Yəni burada da demək olar ki, buradan çıxacaq soyuducu və sağda qonaq otağı. 4 televizor var, onun ikisi çıxacaq, ikisi qalacaq. Bir də gördüyünüz bu otaqda uşaq dəsti çıxacaq. Qalan nə varsa hamısı qalacaq. Yəni buranın da dəsti. Elədir bu dördüncü otağımız, sanitar qovşağıdır. Qiymət 75 min manatlandır ilkin start qiymət. Reallıq nəticəsində endirim olunacaq. Gördüyünüz kimi yerdən kürsülü 4 otaq, yerdəki əla. Sənəddə çıxarış kupça, tam ipotekaya uyğun bir ev. Əlavə suallarınız olarsa, buyurun müraciət edə bilərsiniz. Sağ olun, sağlıqla qalın.